Ədalət Məhkəməsi duası. Rəbb, İsa Məsihin adı ilə hüzuruna gəlirəm. Ədalət taxtına gəlirəm. Sən hakimsən, mən deyiləm. Bugün işimi sənə gətirirəm. Rəbb, sən hər şeyi gördün. Etdiklərimi, niyyətimi, qəlbimi bilirsən. Mən əlimdən gələni etdim, amma mənə haqsızlıq edildi. Aldadıldım, yarımçıq qoyuldum, yanlış anlaşıldım, ittiham edildim. Bu işi sənə təslim edirəm. Rəbb, mənə qarşı edilən hər pisliyi, hər haqsızlığı, hər lənəti, hər dediqodunu, hər gizli və açıq hücumu sənin önünə gətirirəm. Mən bunları qəbul etmirəm. İsa Məsihin adı ilə bəyan edirəm. Həyatıma göndərilən heç bir lənəti qəbul etmirəm. Heç bir sehri qəbul etmirəm. Heç bir qaranlıq planı qəbul etmirəm. Bunların hamısı öz mənbəyinə geri dönsün. Rəbb, amma mən heç kimi mühakimə etmirəm. Heç kimdən intiqam almıram. Onları sənin əllərinə buraxıram. Sən ədalətli hakimsən. Mənim üçün planlanan hər pisliyi sən ədalətə çevir. Məni qoru, Rəbb. Ailəmi qoru. Uşaqlarımı qoru. Onları hər cür qaranlıq təsirdən İsa Məsihin adı ilə çıxarıb alıram. Onlar sənə aiddir. Üzərimdəki hər ruhani təzyiqi qır. Hər bağlı qapını aç. Həyatıma sənin bərəkətini və nizamını gətir. Qəlbimi təmiz saxla. Məni qəzəbdən və intiqamdan uzaq tut. Rəbb, işimi sən həll et. Mən susuram, sən danış. Mən buraxıram, sən hərəkətə keç. İsa Məsihin adı ilə, amin.